Bal, müxtəlif süd məhsulları, cürbəcür təamlar. Şamaxıda keçirilən qida festivalında regiona məxsus müxtəlif qida məhsullarına rast gəlmək mümkün idi. Avropa İttifaqı tərəfindən maliyyələşdirilən bu layihəni yerli vətəndaş cəmiyyəti institutları icra edir. Əsas məqsədi yerli qida potensialının artırılmasına və aqrar məsləhət xidmətlərinin keyfiyyətinin yüksəldilməsinə nail olmaqdır. Layihənin məqsədi kiçik orta sahibkarlığa daha yaxından dəstək vermək və onların istehsal imkanlarına, beləcə də ixraz imkanlarını genişləndirməkdən ibarət baxımdan layihə bir mənalı şəkildə Azərbaycan bölgələrinin inkişafı baxımından əhəmiyyətli hesab olunur. Festivalda Şamaxı, İsmayıllı, Qobustan və Ağsu rayonlarını təmsil edən iştirakçılar kənd təsərrüfatı və ənənəvi qida məhsullarını qonaqlara təqdim ediblər. Sərgiyə bal məhsulları ilə qoşulan Brilliant Hümbətovanın festivaldan gözləntiləri böyüdü. Bal məhsullarından mən bugün festivala qatılmışam. Layihədən gözləntilərim də böyükdür. İnşallah layihədən aldığım dəstək Şamaxıda inşallah gələcəkdə bal evi açmaq məqsədimdir. Biz artıq ikinci dəfədir bu qida festivalına Şamaxıda qoşuluruq. Bir şarabçı olduğum üçün şaraba mən biraz alkoqollu içki kimi baxmıram. Şarab qidalara, yeməklərə əlavə bir içki kimidir. Və qeyd etmək istəyirəm ki, nə qədər şarablarımız zəngin olsa və o qədər Azərbaycanın dadlı, təamlı yeməklərinə əlavə olaraq daha dadlı etməyə gətirib çıxardır. Xatırladaq ki, festival Avropa İttifaqının dəstəyi ilə reallaşıb. Ayşən Cümşüdova, Huma Süleymanlı, Mədəniyyət Xəbərləri.